Ben de sen seninle hoş geldiniz. Ben Sultan. Ben Eşar. Ben de. Bu yıl 2016'nın son günüdür ve yeni yıl dizisi. Hamdolsun yeni yıl dizisi tabii ki evlilik. Böyle. Bayramımız var. Bu yeni yıl dizisi 2016 görünmelerle yaptık aldı. 2016'da diziyaz. Yay, payız. Bütün bu 4 fesilde aslında çok şey keşfettim. Şimdi 3 fesildir. Ama indi o kadar şey oldu ki. İndi biz onları size göstereceğiz. Görün 2016 bize nelerle yatta kalır. İndi gözlüyün. Geldik. Tamam. Geldi. Burada da 27 Yanvar. 2016. yıl. Biz belki siz hatırlarsınız. Ben Eşat. Ben bu şeydir. Geldim kartopu oynamıştık. 27 Yanvar'da kar yağmıştı. Ve biz de kartopu oynamıştık. Bəli. Bir dənə var ki, adam. Bəli, bunu hatırlayırıq. Qar adam. Hı-hı. Bu da Novruz bayramı. Baxın, mən köfte olmuşam. Misli bahar qızı olub Zamirə. Rəşad da keçər olmuşdu. Bunu yanınızdadır. Keçər olmaq çox bilirsiniz. Çünki başımda ilk kargotka məni çox incidir. Özdə saçım çıxır deyə. Artıq başım incidir. Bu da çox yaxşı bir xatirə idi. Və burada da 14 may mən getmişdim Mərdəkan dendralisinə yadıma gəlir. Çox həyəcanlanmışdım. Burada Mərdəkan qalasındayam. Mənim dostlarım bu Rəhim, mənim bu da Ruslan. Rəhimi həm də siz Rikçik Əbülfəzov kanalından görə bilərsiniz. Və bu Ruslan da Mr. Qamet TV-dən görə bilərsiniz. Biz burada Mərdəkan qalasında çəkmişdik və çox yaxşı olmuşdu. Burada da ikinci dəfə dendrara getdik. Bu dəfə Rəşad və Zamirə ilə və Rəşad yeni sinifi hamımız bir yerə getmişdik. 5 iyun tarixi 2016-cı il idi və biz çox maraqlı gün keçirmişdik. Tamam, Musi? Hadi. Mən Zamirə. Hadi. Necə keçirmişdik? Hadi. Maraqlı idi. Orada şey qaydaqdan qaydı. Hə? Bu da 18 mart Rəşad gəlin sinifində. Mən Novruz bayramına qatılmışdım Rəşad gildə. 2B-də oxuyurdu Rəşad. Biz 18 martda getdik və Rəşad ki bayram keçirdilər. Çox maraqlı olmuşdu. Hə, Rəşad? Hədi. Bu da bizim 24 yıldır çəkdiyimiz. 24 yılda biz bulvara getdik. Hə? Bulvar maraqlı idi. Çox. Çox qəşəng xatirələr yaşadıq. Hə, onda bir daha oyunlar vardı. Maşın sürmüşdü. Bu da çox maraqlı bir gündü. Bu da çox yaxda qalan gün oldu. Bəli, gəldik, çatdıq dekabra. Dekabrda gördüyünüz kimi mən burada bayramdayam. 29 dekabrda bayram eləmişdik, hatırlarsınız. Bəzən deyirdim, bu gördüyünüz kimi Rəhim Rikçik Əbifəzov saytından təkrar edirəm. Rikçik Əbifəzov kanalından onu izləyib abunə ola bilərsiniz. O da gəlmişdi. Bəli, gördünüz mü? 2016-da sizə çox şey keçirmiş idi. Hətta nə artıq şeylər. Biz qartopu oynadıq, gördünüz kimi elə şəkilin sinifində. Sonra başqa dendraliyə getməyiz iki dəfə. Sonra Mərdəkan qalası, bulvar, dəniz macəraları. Özü iki dəfə. Sonra mənim ad günüm, məktəbə gelirdim. Mənim ad günüm. Sonra çox şeylər yaşadıq. Ramıra günüm. Sonra yağış. Baxın. Yağış, ildırım çatmışdı. Çox güclü ildırımlar oldu 2016-da. Çox isti hava, isti qızma havalar və qarın yağmaları noyabrda qar yağmışdı. Və mən TV kanalı açmam 2016-nı dəcədi. Bən də 2016 dünyada zuha getməmiyiz. Yox, bən də 2016-da bir az pis şeylər oldu. Bəli, onu daha demirəm. Bir az qorusuzluqlar oldu, amma ən çox da yaxşı şeylər oldu. Bəli, dünyada da çox şeylər oldu. 2016-da o qədər şeylər oldu ki, dünyada məsələn Donald Trump prezident oldu. Sonra başqa, bilmirəm, çoxlu müharibələr, Afrin müharibələri, bu belə şeylər, bunlar da belə, amma bizim ailəmiz də lab istəsi pisliklər də olsun, pis şeylər, lab istəsi yaxşı şeylər də olsun, biz həmişə mehriban olacaq. Mehriban olaq. İndi gəl Rəşad. Gəl. Bizi qar topuna atın. Və yanvarda nələr atın? Mən soyulur. Gəl. Yanvarda niyə atın? Mən soyam. Yanvarda.
Hoşçakalın.